Prezident İlham Əliyev Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşovun başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibi Prezident Vladimir Putinin salamlarını dövlət başçısına çatdırıb. Görüşdə Azərbaycanla Rusiya arasında iki tərəfli münasibətlərin siyasi, iqtisadi, təhlükəsizlik və bütün digər sahələrdə uğurla inkişaf etdiyi qeyd edilib. İki ölkənin dövlət başçıları arasında səmimi münasibətlərin, əlaqələrin inkişafındakı rolu vurğulanıb. Nikolay Patruşovun rəhbərliyi etdiyi nümayəndə heyətinin ölkəmizə səfəri zamanı ekstremizmə, terrorçuluğa qarşı mübarizə ilə bağlı qanunvericilik və əməkdaşlıq məsələlərinin müzakirə ediləcəyi bildirilib və bu səfərin münasibətlərimizin daha da inkişaf etdirilməsi işinə töhfə verəcəyinə əminlik ifadə olunub. Prezident İlham Əliyev Rusiyalı həmkarına salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarının Rusiya prezidentinə çatdırılmasını xahiş edib.